Salam, hər vaxtınız xeyir olsun. Kanalın Şinefrində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Ukraynada yaranmış mövcud vəziyyətlə əlaqədar son 2 gündə 21 Azərbaycan vətəndaşı Ukrayna ilə Macaristan arasındakı sərhəd keçid məntəqəsi vasitəsilə Macaristan ərazisinə daxil olub. Bu barədə Diasporla İş üzrə Dövlət Komitəsindən məlumat verilib. Budapeştdə fəaliyyət göstərən Azərbaycan evinin rəhbəri İbrahim Səfərlinin verdiyi məlumata görə həm vətənlərimiz sərhəd keçid məntəqələrinin olduğu şəhərlərdən paytaxt Budapeştdə aparılıb. Onlar Budapeştdə fəaliyyət göstərən Azərbaycan evində, bu şəhərdə yaşayan həm vətənlərimizin evlərində, eləcə də mehmanxanalarda yerləşdirilib. Diaspor təşkilatçılarının nümayəndələri onlarla mütəmadi əlaqə saxlayaraq ehtiyacları ilə maraqlanır. Qeyd edək ki, sərhəd keçid məntəqələrində Azərbaycan vətəndaşları üçün rüsumsuz 15 günlük viza rəsmiləşdirilib və onların yaxın günlərdə Azərbaycana gətirilməsi planlaşdırılır. Dövlət Komitəsi Ukraynadan Polşa və Macaristana keçə bilən azərbaycanlılara müraciət edərək bildirir ki, Azərbaycana təxliyə olunana qədər bu ölkələrdə fəaliyyət göstərən Azərbaycan evlərində qala bilərlər. Azərbaycan ordusunun bölmələri tərəfindən istismar müddəti başa çatmış və istifadəyə yararsız olan döyüş sursatlarının təhlükəsizlik tədbirlərinə əməl olunmaqla planlı şəkildə utilizasiyası davam etdirilir. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Məlumat üçün qeyd edək ki, Seyfəli poligonunda həyata keçirilən zərərsizləşdirmə artıq yekunlaşıb. Plana uyğun olaraq, utilizasiya prosesinin bir hissəsi Qaraheybət poligonunda davam etdirilir. Aparılan partlayış işləri ilə əlaqədar ictimaiyyətə mütəmadi məlumat veriləcək. Bir daha əhalini təşvişə düşməməyə çağırır və narahatlığa heç bir əsas olmadığını bildirir deyə məlumatda qeyd olunub. Rusiya və Ukrayna arasında ilk dəfə əsir mübadiləsi olub. Proses Ukraynanın Sum vilayətində baş verib. Bildirilib ki, Ukrayna tərəfi 5 hərbçi qarşılığında 1 rusiyalı zabiti təhvil verib. Ukrayna qoşununun Azov dənizinə çıxışı tamamilə bağlanıb. Bu barədə məlumatı Rusiyanın Müdafiə Nazirliyi yayıb. Qeyd edək ki, Rusiya Müdafiə Nazirliyi ümumilikdə Ukraynanın 1325 hərbi infrastrukturunu məhv etdiyini bildirib. NATO Ukraynadakı toqquşmada tərəf tutmayacaq. Bunu NATO-nun baş katibi Jens Stoltenberg keçirdiyi mətbuat konfransında deyib. Ora əsgər göndərməyəcəyik və hava məkanında təyyarələrimiz uçmayacaq deyə o vurğuluyub. Qeyd edək ki, Stoltenberg böhranın diplomatik yolla həllində maraqlı olduğunu bildirib. Donetsk separatçılarının silahlı dəstəsinin ön qüvvələri Rusiya ordusu ilə birləşib. Bu barədə məlumatı Rusiya Müdafiə Nazirliyi yayıb. Bildirilib ki, Donetsk separatçılarının silahlı dəstələri Donetsk vilayətinin sərhədinə çatıb. Qeyd edək ki, Donetsk vilayətinin ərazisinin böyük hissəsi Ukraynanın nəzarəti altında idi. Belarus qoşunları Rusiyaya yardım etmək üçün Ukrayna ərazisinə daxil olub. Yuniana istinadla xəbər verir ki, bunu Sever Regional Ərazi Müdafiəsi İdarəsinin nümayəndəsi Vitali Krilov təsdiqləyib. Belarus müharibəyə qoşuldu. Çernigov bölgəsinə Belarus qoşunları daxil olub deyə o bildirib. Mikhail Saakashvili ağır vəziyyət və davam edən hərbi əməliyyatları nəzərə alaraq Gürcüstan hakimiyyətini onu Ukraynaya köçürməyə çağırıb. Bununla bağlı Saakashvili bugün davam edən məhkəmə iclasında bir daha bildirib. Artıq bir dəfə Kiyev Gürcüstan hakimiyyətinə müraciət edib. Mən Milli İslahat Şurasının sədriyəm. Ofisim birbaşa Zelenskinin ofisi ilə üzbəüzdür. Xüsusi təhlükəli dövrdə məni orada gözləyirlər. Mən Ukraynada, vətəndaşı olduğum ölkədə və Ali Baş Komandanımın yanında olmalıyam deyə Saakashvili bildirib. Onun məhkəmə iclasında 2 dəfə səhhəti pisləşib və tibbi yardım göstərilib. Qeyd edək ki, Saakashvili 24 fevralda keçirilən iclasda da Kiyevə göndərilməsini xahiş etmişdi.
Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, martın 2-sində Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, arabir tutulacağı, gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə duman və çiskin olacaq. Şimal-şərq küləyi əsəcək. Havanın temperaturu gecə 5-8, gündüz 10-15 dərəcə, Bakıda gecə 5-7, gündüz 12-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 765 mm civə sütunundan 762 mm civə sütununa enəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında havanın arabir yağıntılı olacağı, gündüz tədricən kəsiləcəyi gözlənilir. Gecə və səhər saatlarında duman olacaq. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8, gündüz 13-18 dərəcə, dağlarda gecə 0-5 dərəcə, şaxta gündüz 5-10 dərəcə isti olacaq. Bax belə, bugünlük və bu saatlıq bizdən bu qədər. Görüşmək ümidi ilə hələlik.